Baharın gözellikleri podiumdan təqdim olunur. Elə bizim podiumun gözəl xanımları üçün. Super dərslər gəldi. Özəlliklə gənc kilolu xanımlar üçün. Belə bir pinjam stil. İpək atlas. Gözəl bir dərsdir. Baxın parçaya və rəng rastivetkaya baxın. Necə bir xoş rəngdə. Elə bir çıxışlar üçün. Gedəcəyiz gözəl bir yerə. Üzərinizdə özəl bir libas daşıyın podiumla. Dəstimiz 42-52 ölçü aralığındadır. Və ondan yanaşı bol biçimdədir. O da deməkdir ki, rahatçılıqla kilolu xanımlarımız giyinəcək. Bədən bildirməyən super bir dərsdir. Dəstin gözəl detalları var. Bu detallar nədir? Düymələrdir cib üstündə və gizli burada gördüyünüz kimi belə bir petlə gizli düymələr var. Əlavə olaraq öz tonunda gözəl bir kəməri var. İstəsəz köynəyin üstündən və yaxud da şalvarın belindən tənzimləyə bilərsiniz. Görüntü ümumilikdə belə bir görüntüdür. Çox gözəl bir dəstdir. Parça rastivetka rəng çox xoş bir dəstdir. Qiymətinə gəldikdə isə dəstimizin qiyməti 185 manatdır. Növbəti dəstimiz isə batist parçadan hazırlanmış. Belə bir tam yay ap havasıdır. Belə bir gözəllikdir. Batist parçadır. Çox gözəl bir dəstdir. İpək tərkiblidir bu da. Parıltılı, gözəl bir dəstdir. Burada da finituralar, düymələr və gördüyünüz kimi beldə təmzimlənən, yığılan belə bir şunurdan istifadə olunub. Al əlvan, gözəl bir yay qiymə axtarısızsa, məncə bu dəsti bir sınaqdan keçirib deneyə bilərsiniz öz üzərinizdə. Qiymət olaraq, qiymət 170 manatdır və ölçülər 42-dən 52-yə qədərdir. Hər birinizi butikimizə dəvət edirik. Al əlvan, baharı podiuma açıq elan edib, buyurun gəlin.